Ölkə və dünya gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Axşamınız xeyir olsun, anonslar var. Ordunun zabiti özünü güllələdi. Müdafiə Nazirliyi açıqlama yaydı. Taliban qruplaşması Ankara'ya xəbərdarlıq etdi. Türkiyəyə fətva əsasında cavab veriləcək. Hulusi Akar isə çəkilməyimiz Əfqanlar üçün yaxşı olmayacaq dedi. İraqda 3 aylıq fərqlə ikinci dəhşət. Xəstəxana alovlandı, onlarla koronavirus xəstəsi yanaraq öldü. Daha 2 gənc Xəzərdə boğuldu. Çinmək qadağandı, amma obyektlər fəaliyyət göstərir. Elə bu, insanlara kənardan gəl-gəl deyil. Qanunsuz çimərliklərdə qanuni obyektlər necə peyda olur? Adama da qaranlıq qalan bu şeydir ki. İnsanları ölümə çəkən məkanlardan xüsusi reportaj. 16 yaşlı qız ərə verildi. Səsinə şahid polisə tutanlar körpədir. Körpədir deyib ərə verənlərdən polis də xəbər tutdu. Maşallah, qoy gəlsin. Xoşbaxt olsun. Vaxtsız yola salınan gəlinci ilə bağlı araşdırma başladı. Cüyür yediniz, nə istəyirsiniz? Cüyür yeyənlər saxlanıldı, izahatları alındı. Əslində heyvana yazıqları gəldiyi üçün kəsiblərmiş. Cüyürü şişə keçirən səbəbdən xəbəriniz olsun. Belə gündəmimiz olduqca zəngin də odur ki, diqqətiniz bizdə olsun, təfərrüatı ilə olacaq. Azərbaycan, Rusiya və Ermənistan başnazirləri müavinlərinin sədrliyi ilə üç tərəfli işçi qrupunun fəaliyyəti Prezident İlham Əliyev ilə Rusiya başnazirinin müavini Aleksey Averçuk arasında müzakirə edilib. Söhbət zamanı Azərbaycan-Rusiya iki tərəfli əlaqələrinə toxunulub, ticarət dövrəsinin və Azərbaycandan Rusiyaya kənd təsərrüfatı məhsullarının ixracının artması məmnunluqla vurgulanıb. İki ölkənin sərhədində sərhəd keçid məntəqələrinin fəaliyyətinin daha da təkmilləşdirilməsi ilə bağlı məsələlər müzakirə olunub, şimal-cənub dəhlizi ilə tranzitin artırılması prosesinin çox fəal getdiyi bildirilib. Söhbət zamanı ticarət, iqtisadiyyat, nəqliyyat və digər sahələrdə əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb. Biz azad olunmuş ərazilərdə yenidən qurma işlərinə artıq başlamışıq. Orada müasir şəhər salma planlaşdırılması həyata keçirilir. Azad edilən ərazilər yaşıl enerji zonası olacaq. Prezident İlham Əliyev qoşulmama hərəkatının xarici işlər nazirlərinin aralıq konferansında video formatda çıxış edərkən belə deyib. Dövlət başçısı Azərbaycan transformasiyanın nadir təcrübəsini nümayiş etdirərək, Lüksemburqun ərazisindən 4 dəfə böyük olan dağıdılmış ərazini yüksək yaşayış standartlarına malik firavanlıq məkanına çevirəcəyinə əmin olduğunu bildirib. Totally defeated. In the course of the 44-day patriotic war, Armenia had to sign an act of capitulation. Əsas çətinlik Ermənistan tərəfindən basdırılmış çoxsaylı minalardı. 2020-ci il noyabrın 10-da Ermənistan tərəfindən kapitulyasiya aktının imzalanmasından sonra mina partlaması nəticəsində 30-a yaxın Azərbaycan vətəndaşı həlak olub, 100 nəfərdən çox insansa yaralanıb. Bundan əlavə, minalar azad olunmuş ərazilərdə yenidən qurma prosesini və məcburi köçkünlərin evlərinə qayıdışını ləngidir. Belə geniş ərazilərin minalardan təmizlənməsi olduqca böyük zaman və resurs tələbidir. Ermənistan mina xəritələrini verməkdən boyun qaçırır. Beynəlxalq ictimaiyyət Ermənistanı məcbur etməlidir ki, azad olunmuş bütün ərazilərin mina xəritələrini Azərbaycana versin. Dünya gündəmi ilə davam edirik və deyərdim ki, artıq bir neçə vaxtı dünyanın gündəmini Əfqanistanda baş verən hadisələr zəbt edib. Ölkə ərazisinin böyük hissəsinə nəzarəti ələ keçirdiyini deyən Taliban günbəyəgün mövqeyini gücləndirir. Qruplaşma hərbçilərini Əfqanistandan çıxarması ilə bağlı Türkiyəyə xəbərdarlıq da yollayıb. Əfqanistanın 13 əyalətində ordu ilə Taliban arasında döyüşlər davam edir. Bu barədə Əfqanistan Müdafiə Nazirliyi açıqlama yayıb. Bildirilib ki, iyulun 13-də gecə döyüşləri nəticəsində qruplaşmanın 267 silahlısı öldürülüb, 119-u yaralanıb, 4-ü həbs edilib, çox sayda silah sursat məhv edilib. Qruplaşma üzvləri Nangarhar, Qəndahar, Herat, Hilmənd və Kabil də daxil olmaqla bir neçə strateji əhəmiyyətli bölgədə zərərsizləşdirilərək həbs olunublar.
Bu arada Əfqanistanın sabiq prezidenti Həmid Kərzayi tezliklə hökumət və Taliban arasında sülh danışıqlarının başlayacağını deyib. O, tərəfləri döyüşləri dayandırmağa çağırıb. Bildirib ki, yeni ərazilər ələ keçirmək Talibana heç nə qazandırmayacaq. Sabiq dövlət başçısı qruplaşmanın sülh müqaviləsinin bir hissəsi olmağa çağırıb. Hamınız tezliklə sülh danışıqlarının davam etdiriləcəyinə şahid olacaqsınız. Səbirli olun, ağılla düşünün və sülhə doğru irəliyin. Hər iki tərəfə, xüsusilə də Talibana məsləhətim budur ki, savaşa son qoyun, xalqa qoşulun. Son 20 ildə Əfqanistanda qurulan infrastruktur, yaradılan bütün müəssisələr xarici qüvvələrə deyil, xalqımıza məxsusdur. Yolları, körpüləri və müəssisələri dağıtmayın. Əfqanistan hökumətini isə sülh imkanlarını boşa sərf etməməyə çağırıram. Silahlı birləşmələrin Tacikistan sərhəddinə yaxınlaşması onların Mərkəzi Asiya ölkələrinə sızma riskini artırıb. Region dövlətləri kollektiv təhlükəsizlik müqaviləsində yer aldığı üçün baş verənlər Rusiyanın da diqqət mərkəzindədir. Lakin bir müddət əvvəl rəsmi Moskva Taliban üzvlərini qəbul etdiyi üçün Kreml rəhbərliyi elə də narahat görünmür. Onu maraqlandıran əsas məsələ isə Birləşmiş Ştatların Əfqanistan ətrafında yeni hərbi bazalar yaratma istəyidir. Hesab edirik, Birləşmiş Ştatların Mərkəzi Asiyada yeni hərbi obyektlər yaratma cəhdi region ölkələrinin maraqları ilə üst-üstə düşmür. Rəsmi Vaşinqton hazırda Əfqanistan ətrafında hərbi resurslarını artırmağa çalışır. Ağıb administrasiyası bu addımı zərurət yarandığı halda Əfqanistana hücum etmək üçün atır. Düşünmürəm ki, region ölkələrindən hansısa Birləşmiş Ştatların Əfqanistanla bağlı gələcək siyasətinin məsuliyyətini daşıma niyyətində olsun. Birləşmiş Ştatlar da daxil olmaqla 100 min nəfərlik NATO qoşunları ölkənin daxilində mövcud olduqları halda 20 il ərzində Əfqanistanda sülh yarada bilmədilər. Elə isə sual yaranır. Ölkənin xaricində ordu birləşmələri yaratmaqla rəsmi Vaşinqton nəyə nail olmaq istəyir? Bəli, mövzunu davam etdiririk. Əfqanistanın sabiq prezidenti Həmid Kərzayi Talibana çağırış edir. Taliban isə Türkiyə hərbiçilərini ölkədən çıxartmaqla bağlı xəbərdarlıq göndərir. Və bu xəbərdarlıq Türkiyə üçün nə qədər təhlükəli ola bilər? Siyasi şərhçilər nə düşünür? Gəlin onları eşidək. Taliban bəyanat yayaraq Doha razılaşması əsasında bütün xarici dövlətlərin qüvvələrinin Əfqanistandan geri çəkilməli olduğunu bildirib. Türkiyənin Amerika Birləşmiş Ştatları ilə razılaşaraq öz hərbi qüvvələrini Əfqanistanda saxlamasına diqqət çəkən təşkilat, hərbçilərin bölgədən çıxarılmayacağı halda Türkiyəyə qarşı cihada başlayacaqları barədə xəbərdarlıq edib. Qonşu ölkənin Milli Müdafiə Naziri Hulusi Akarın isə cavabı gecikməyib. Nazir Əfqanistanla bağlı müzakirələrin Türkiyənin arzuladığı kimi faydalı şəkildə irəlilədiyini bildirib. Kabuldakı hava limanı ilə bağlı danışıqların davam etdiyini deyən Hulusi Akar, hava limanının bağlanacağı halda əlaqə və nəqliyyatın olmayacağını vurğulayıb. Eləcə də Əfqanistanda heç bir ölkə qalmayacağını diqqətə çatdırıb. Talibanın Türkiyə hərbçilərinin Əfqanistandan çıxması bəyanatını şərh edən siyasi ekspertlər təşkilatın bəzi ölkələrin diktəsi ilə belə bir addım atdığını bildirirlər. Onların fikrincə, Türkistan coğrafiyasına açılış nöqtəsi olan Əfqanistanda Türk əskərinin olması Talibanı və Talibanın sözçülüyünü üzərinə götürən ölkələri narahat eləyir. Bu məsələdə Çinin adı önə çəkilir. Müxtəlif mənbələrə görə Şərqi Türkistan İslam Hərəkatı Əfqanistan ərazisində 3000-ə yaxın üzvü var və bu, Çin üçün ciddi təhlükədir. Taliban rəsmi Pekinə vəd edib ki, bu hərəkata qarşı mübarizə aparacaq. Radikal uyğurların Əfqanistanda fəaliyyətinə imkan verməyəcək. Rusiya ilə bazı bölgələrdə birlikdə hərəkət ediyoruz. Ancaq Suriyədə adeta qarşı-qarşıyayız. Akdənizdə qarşı-qarşıyayız. Aynı şəkildə İranla da siyasətən birçok alanda, birçok noktada karşı karşıyayız. Yine Doğu Türkistan Uygur meselesi konusunda Çin ile karşı karşıyayız. Dolayısıyla Rusya, Çin ve İran başta olmak üzere Türkiye'nin Afganistan'da olması bazı çevreleri rahatsız etmektedir. Görünür, hətta Taliban kimi radikal təşkilatın da Çin investisiyalarına ehtiyacı var. Çinin bu investisiya ilə Əfqanistana iqtisadi təzyiq göstərəcəyini də vurğulayan politoloqlar bildirirlər ki, Türkiyənin bölgədə qalması Talibanın gələcəklə bağlı planlarına töhfə verəcək. Talibanın yenidən iqtidara gəldiyini diqqətə çatdıran siyasi şərhçilər təşkilatın yeni bir hərəkət olmadığını da qeyd ediblər. Buradan bakıldığında Taliban yönetiminin NATO kapsamında Türkiye'nin bölgede bulunmasına karşı olduğunu anlıyoruz.
Kabil Havalimanı'nın korunması misyonunu dolayısıyla çok fazla rahatsız edeceği bir süreç olarak görmüyorum. Bu bir. İkincisi ise biliyorsunuz geçtiğimiz günlerde Taliban yönetimi Çin'le ilgili bazı açıklamalarda bulundu ve Çin'in bölgeye yapacağı altyapı yatırımlarından bahsedildi. Dolayısıyla biliyorsunuz Kuşak Yol Projesi'nin önemli ortaklarından birisi Pakistan, ikincisi ise Türkiye'dir. Dolayısıyla Afganistan'a yapılacak yatırım Çin vasıtasıyla Türkiye'yi de etkilemektedir. Politologlar bildirirler ki, Taliban diplomatik misyaların korunması məsələsində Türkiye'nin mövcudluğuna karşı değil. Çünkü Türkiye'nin Afganistan'da iki misyası var. Türkiye'nin orada yapacağı görevin NATO kapsamında olup olmayacağı konusunda tartışmalar var. Dolayısıyla ben Türkiye'nin Taliban yönetimiyle bu konuda anlaşacağını düşünüyorum. Biliyorsunuz Doha'da bu konunun görüşmeleri yapılmıştı. Türkiye ve Taliban yöneticileri arasında dolaylı görüşmeler Pakistan vasıtasıyla ve Doha üzerinden yürütülüyor zaten. Zaten orada bulunan birliklerin havalimanının güvenliğini sağlamasıyla ilgili olarak misyonu sürdürmesi söz konusu. Ben burada Taliban'la anlaşma sağlayacağını düşünüyorum. Politologun da dediği kimi razılaşma olacağı gözlənilendi. Elə Hulusi Akar da açıklamasında bu mesajı verib. Türkiye'li rəsmi ülkesinin 20 ildə Afganistan'da olduğunu ve indiyə dək heç bir hərbi əməliyyatda iştirak etmədiyini deyib. Daha iki gənc Xəzərdə boğuldu. Çinmək qadağandı, amma obyektlər fəaliyyət göstərir. Elə bu insanlara kənardan gəl-gəl deyil. Qanunsuz çimərliklərdə qanuni obyektlər necə peyda olur? Adama da bu qaranlıq qalan bu şeydir ki. İnsanları önümə çəkən məkanlardan xüsusi reportaj. Bəli, növbəti bədbəxt hadisənin ünvanı Pirşahı olub. Təfərrüatları bir qədər sonra təqdim edəcəyik və təəssüflə çatdırmaq istədiyimiz daha bir xəbərimiz var. Həbşimiz özünü gülləliyib. Müdafiə Nazirliyi ilə bildirilib ki, hərbi qulluqçu baş leytenant Orxan Məmmədağı oğlu Əhmədov ona təhkim olunan PM markalı tabel silahından istifadə etməkdən intihar edib. Hadisə qeyri-döyüş şəraitində baş verib və ilkin ehtimala görə hərbi xidmətlə əlaqəsi yoxdur. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır. Vətən müharibəsində ağır yaralanan daha 8 qazi Türkiyəyə göndərilib. Həkimlərin rəyi nəzərə alınaraq qazilərimizə müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Bugünə qədər artıq 120 vətən müharibəsi qazisi bu məqsədlə qardaş ölkəyə göndərilib. Onlardan 50-sinin müalicə proseduru yekunlaşaraq vətənə qayıdıblar. Yaşad fondu ehtiyac duyulan digər qaziləri də müalicə üçün Türkiyəyə göndərməyə davam edəcək. Bakı və Tbilisi arasında qardaşlaşma haqqında memorandumun imzalanması mühüm əhəmiyyət kəsb edir. Çünki Azərbaycan Gürcüstanın strateji tərəfdaşıdır. Bu fikirləri Tbilisi meri Kaxa Kaladze Bakıya rəsmi səfər öncəsi jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə Tbilisinin qardaş şəhərlərinin hazırki sayı 20 təşkil edir. Bakı isə Gürcüstan paytaxtının 21-ci qardaş şəhəri olacaq. Qeyd edək ki, Bakı və Tbilisi 1997-ci ildən tərəfdaş şəhərlərdir. Ötən həftənin şənbə günü Şüvəlan ərazisindəki qanunsuz çimərlikdə 3 nəfərin boğulması ilə bağlı yerindən xəbər vermişdik. Üstündən cəmi 2 gün keçmiş, ötən axşam daha 2 nəfər dənizdə batdı. Bu dəfə məkan Pirşağı ərazisiydi. Yenə qanunsuz çimərlik. Bu qədər bədbəxt hadisələrin yaşandığı, göstərildiyi, ictimailəşdirildiyi halda necə olur ki, insanlar o təhlükəli çimərliklərə üz tutur? Çünki o yerlərdə obyektlər var, istirahət məkanları var. Dincəlməyə gələn vətəndaş ərazini belə görüb onun təhlükəsini unudur. Hətta bəlkə də ağlına belə gəlmir. Məsələnin kökü çox dərindir, sözü gündüzə ötürürəm. Ötən gün akşam saat 18-19 radələrində Pirşağı ərazisində qanunsuz çimərlikdə iki yeniyetmə çimərkən dənizdə batıb və bugün səhər saatlarında onlardan birinin cansız bədəni dənizdən çıxarılsa da hazırda ikincinin axtarışları tamamlanmayıb. Fikir versinizsə, xilas edicilər Xəzər dənizində deyərdim ki, bu hissədə qarış-qarış ərazidə axtarışları aparır, hələ də gün orta saatları olmasına baxmayaraq ikinci yeniyetmədən bir xəbər yoxdur.
Amma axtarışlar nəticə verdi. 20 saatdan sonra digər yeniyetmə də tapıldı. Təbii ki, cansız bədəni. Xala uşaqlarıdır, dost samimi uşaqlarıdır. Gəldilər, çimdilər. Sonra evdən zəng gəldi ki, uşaqdan xəbər yoxdur, dənizə batıb. Bəli, daha iki gəncində həyatı yarımçıq qaldı. Təbii ki, bu hadisələrə səbəb ilk olaraq diqqətsizlik və ya məsuliyyətsizlikdir. Amma bu məsuliyyətsizliyə təhrik edən səbəblər də var. Bu səbəblər elə göz qabağındadır. Bu setkadan sağda ictimai çimərlikdir. Yəni xilas edicilərin nəzarəti altında olan ərazi. Solda isə kifayət qədər təhlükəli olan qanunsuz çimərlik. Amma bu təhlükəyə baxmayaraq onlarla insan baxın dənizdə çimir, əylənir, istirahat edir. Təbii ki bunun səbəbi var. Çünki ərazidə xeyli obyekt var, elə bu insanlara kənardan gəl-gəl deyil. Çünki qanunlu çimərliklərdə yer tapmayan vətəndaşlar məcburən bu cür ərazilərə daxil olur və burada istirahat edir. Daha sonra isə dənizə girib çiməndə faciəli hadisələr baş verir. Obyekt var ki, o da cəmaat gəlir. Obyekt olmasa, ərazi bağlı olsa, nasıl heç kim gəlməz də. Söhbət elə ondan gedir də. Adama da bab qaranlıq qalan bu şeydir ki, uşaq batır, çağırırlar, deyirlər ki, kömək istəyiblər. Bir dənə adam gəlib kömək eləmir. Kənardan nə görsənir ümumiyyətlə baxanda? Nə bilim, başsız başına. Yox. Soruşursunuz ki, bu ərazinin çimərliyi, yox. Ərazisinin xilas edicisi var. Soruşmuruq. Heç vaxt soruşmursunuz. Yox. Girib daxil olub çimirsiniz. Yani. Nə biləsən ki, burada qoru şey var, xilas edici var, yox. Putqalar var, hər bir şey var, hər bir şəraiti var, hamı da gəlir. Necə yer var, hamısı pulundan olan şeylərdir, domiklər. Elə də öyr. Hər şey var, bir dənə xilas edici yox, da bilmirsiniz gəlib. Yoxdur, yox, yox, hardan bilirsiniz? Yəni olunubdur, müqabilədə bağlanıbdır. Bəs niyə burada şarlar qoyulmuyub, heç bir təhlükəsizlik tədbirləri yoxdur? Onların problemidir də qardaş. Necə təyin olunub ki, burada bir dənə xilas edici məndə? Müqabilədə bağlayıblar, ad da var, familiya da var. Xilas edicilər. Onu mən nə bilim, onu məndən niyə soruşsan ki, onu fövqəladan sorur. Gətir bunu zibil vedrəsi qoya bilirsən. Göt fövqəladan da qoy da bura. Qeyd edim ki, biz xidmət olaraq hər il mövsümdən qabaq aprel və may aylarında biz ərazidə fəaliyyət göstərən çimərli obyekt sahibləri ilə görüşlər keçirdirik və onlara Nazirlər Kabinetinin 1998-ci il qərarından çıxarışlar təqdim edirik bildiriş şəklində ki, nəzarət etdikləri ərazilərdə hansı təhlükəsizlik tədbirləri görməlidirlər, hansı işlər görülməlidir və onlar məlumatlandırılır. Təəssüflər olsun ki, ərazidə fəaliyyət göstərən həmin çimərli sahibləri məsuliyyətlərini dərk edəmirlər, məsuliyyətsizlik eləyirlər və bu məsələləri həll etmirlər. Bir maraqlı fakt var ki, hazırda Xəzərin Azərbaycan sahili boyunca mövcud olan qanunsuz çimərliklər sayca ictimai çimərliklərdən çoxdur və həmin ərazilərin əksəriyyəti sualtı axınların təhlükəsinə, bəziləri isə sanitar normalara görə qanunsuz hesab edilir. Amma bu qanunsuz çimərliklərin demək olar heç biri obyektsiz, gəlirsiz deyil. Bu obyektlərin cərmələnməsi niyə mümkün olmur sualına cavab var da desək yalan olar, yoxdur da desək yalan olar. Əslində təhlükəsizlik qaydalarına əməl etməyən dənizkənara istirahət məkanlarına qarşı görülməli tədbirləri əhatə edən qanun layihəsi hazırlanıb. Azərbaycan Respublikasında çimərlik turizminin inkişafına dair 2017-2020-ci illər üçün tədbirlər planının təsdiq edilməsi haqqında Prezidentin 30 mart 2017-ci il tarixli sərəncamı da var. Tədbirlər planında açıq-aydın göstərilir ki, çimərlik ərazisində təhlükəsizlik tədbirləri barədə müvafiq təlim keçmiş əməkdaşlar olmadıqda çimərlik operatorlarının fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı tədbirlər görülsün. Və sərəncamın birinci hissəsi ilə təsdiq edilmiş tədbirlər planının icrasının təşkilində əlaqələndirici orqan Mədəniyyət və Turizm Nazirliyi müəyyən edilib. Nazirlər Kabinetinə isə bu sərəncamdan irəli gələn digər məsələləri həll etmək tapşırılıb. Sonradan adı çəkilən nazirlik ləğv edilərək onun əsasında Dövlət Turizm Agentliyi yaradılıb. Tədbirlər planında göstərilən məsələlər isə yerinə yetirilməmiş qalıb. Başqa sözlə, 2017-20-ci illər ərzində həll edilməli olan problem olduğu kimi qalmaqdadır. Bu gedişlə kimin yaxud hansı qurumun həll edəcəyi də bilinmir. Gündüz Vaqifoğlu, Real Muğanoğlu, ARB Xəbər. Səsinə şahid polisə tutanları körpədir. Körpədir deyib ərə verənlərdən polis də xəbər tutdu. Maşallah, qoy gəlsin. Xoşbəxt olsun. Vaxtsız yola salınan gəlinci ilə bağlı araşdırma başladı.
Baxın, belə ərə verilmələrin dəhşətli nəticəsi olan en qədər hadisələrin şahidi oluruq. Və elə biz özümüz nə qədər belə peşmançılıq hissi keçirən insanların sizə təqdim eləmişik, sujetlər çəkib göstəririk. Amma nə var ortada? Fakt yenə təkrarlanır. Təfərrüatları bir qədər sonra biləcəksiniz. Hələlik günün koronavirus statistikasını təqdim eləyəcəm. Son sutkada infeksiya 133 yeni yoluxma faktı qeyd alınıb. 71 nəfər sağalıb, 1 nəfər həyatından olub. Aktiv xəstə sayı 1595 nəfərdir. Vaksinasiya prosesinə gəlincə bugün 50784 doza peyvənd istifadə olunub. Vurulan vaksinlərin ümumi sayı 4160000-ə çatır. Və daha bir günün xəbəri, COVID-19'un mutasiyaya uğrayan variantı olan Delta ştamı Azərbaycanda da tapıldı. Bu barədə Səhiyyə Nazirliyi İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Təbib Birgə məlumat yayıb. Aparılan araşdırmaların növbəti mərhələsində son dövrdə ölkə xaricindən gələn şəxslərdən alınan nümunələrdən 31-ində Delta variantı, 9-unda Alfa variantı aşkarlanıb. Aidiyyatı qurumlar COVID-19'da olduğu kimi Delta ştamına qarşı da vaksinasiyanı ən effektiv üsul kimi göstərməklə fiziki məsafə, tibbi maskadan istifadə və s. qaydalara əməl etməyi vacib hesab edirlər. Əlamətlərinə gəlincə, Delta variantına yoluxan şəxslərdə adətən ilk olaraq mədə-bağırsaq traktı pozulur. Bu ştama yoluxmuş pasiyentlər adətən ishal və qarın ağrısından şikayətlənir. Qeyd edilən simptomlar eyni zamanda baş ağrısı, öskürək, halsızlıq və əzəl ağrısı ilə paralel özünü göstərə bilir. Qusma və hərarətin yüksəlməsi də Delta variantının simptomları arasındadır. Dünya Səhiyyə Təşkilatının məlumatına görə peyvənd olunanlar bu ştama yoluxarsa xəstəliyi yüngül keçirirlər. Və koronavirusa görə daim Çini ittiham eləyənlərin diqqəti bizdə olsun ki, son olaraq COVID-19'un Çindən yayılmadığı müəyyən olunub. Dünya Səhiyyə Təşkilatının pandemiya ilə bağlı apardığı araşdırmada virusa yoluxan ilk insanın İtaliyalı 25 yaşlı qadın olduğu müəyyənləşib. Alimlər qadının 2019-cu ilin noyabrında COVID-19 əlamətləri ilə İtaliyadakı xəstəxanalardan birində müalicə aldığını aşkarlayıblar. Aylar sonra apardılan tədqiqatlarda xəstənin virusa yoluxan ilk insan olduğu təsdiqlənib. Xəstənin kimliyinin məlum olmaması və onun müalicə edən həkimin vəfat etməsi isə tədqiqatçıların işini çətinləşdirib. Qrupa təhkim olunanların fikrincə, 2019-cu ilin sonunda qan bankının bazasında toplanan qanların test edilməsi pandemiyanın yayılma sürətini və mənbəyini müəyyənləşdirməyə kömək edəcək. Və dünya gündəmi ilə davam edirik. İraqın tibb müəssisələrindən birində dəhşətli yanğın baş verib. Ən-Nasiriyyə şəhərində koronavirus xəstələrinə müalicə aldığı İmam Hüseyn xəstəxanasında qeydə alınan hadisə zamanı 90-dan çox insan həyatını itirib. Yanğına səbəb kimi oksigen balonunun partlaması göstərilir. Hadisə ilə bağlı bölgədə fövqəladə vəziyyət elan edilib. Əyalətin Səhiyyə Nazirinin isə istefa məktubunu təqdim etdiyi bildirilir. Ölkədə matəm elan edən baş nazir Mustafa Əl-Kazimi faciənin səbəblərinin araşdırılması üçün xüsusi komissiya yaratmaq barədə tapşırıq verib. Qeyd edək ki, bu İraqda koronavirus xəstələri üçün nəzərdə tutulan tibb müəssisəsində baş verən ilk belə hadisə deyil. Bağdaddakı İbn Əl-Xətib xəstəxanasında aprelin 24-də baş verən yanğın nəticəsində 82 nəfər ölüb, azı 110 nəfər xəsarət almışdı. Çində isə otel binası çöküb. Siz Yansu əyalətinin Suzhou şəhərində baş verən hadisə nəticəsində 8 nəfər ölüb, 9 nəfər itkin düşüb, 14 nəfər binanın dağıntıları altından salamat xilas edilib. Məlumata görə 54 otaqlı otel binası cəmi 3 il əvvəl istismara verilib. Çində eyni gündə başqa bir hadisə ölkənin şimalında yaşanıb. Şansi əyalətində qeydə alınan leysan yağışları nəticəsində azı 5 nəfər ölüb, 10 nəfər itkin düşmüş sayılır. Qırğızıstanda da güclü sel insan ölümünə səbəb olub. Aksı rayonunda kəndlərdən birində baş verən təbii fəlakət bir ailənin 6 üzvünün həyatına son qoyub. Kəndin icra nümayəndəsi bildirib ki, həlak olan ailənin üzvləri çadırda olublar. Hadisə vaxtı ailənin qonağı olan 12 yaşlı başqa bir uşaqsa itkin düşüb. Onun axtarışları davam etdirilir.
yeniden ülke gündemine qayıdacağıq. Gəncədə narkotik satan şəxslər saxlanılıb. Satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakinləri Hamlet Əliyev ve onun yaxın qohumu Zaman Fərəcovun üzərlərindən heroin aşkarlanıb. Hamlet Əliyevin yaşadığı fərdi yaşayış evindən xüsusi bükümlərdə olan külli miqdarda metamfetamin, heroin ve bir ədəd elektron tərəzi götürülüb. Şəhər sakinləri Heydar Əhmədov ve Ramil Babayev'den de heroin aşkarlanıb. Götürülən maddi sübutlar müvafiq ekspertizaya təqdim edilib, faktlarla bağlı araşdırmalar davam etdirilir. Bakıdan almışam İran vətəndaşını, özüm şəxsin müalizəm üçün özümə. Dostlarım gəlib, ailəsini nasib, qeyd eləmişəm orada. Və anonsunu etdiyimiz hadisə. Şəkidə 16 yaşlı qız ailə qurub. Ailə qurub da demək olmur. Bu yaşda uşaq üçün ərə verilib. Sosial şəbəkələrdə yayılan görüntülərin Şəkinin Dəhnəç kəndində çəkildiyi deyilir. Müşkünaz adlı yeni yetmənin Bakının Maşdağa kəndinə ərə verildiyi qeyd olunur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru açıqlama verərək bildirib ki, 2005-ci il təvəllüdlü yeni yetmənin evləndirilməsi faktı öz təsdiqini tapıb. Yeni yetmənin valideynləri polis şöbəsinə dəvət olunub və onların izahatları alınıb. Hazırda istintaq bölməsində araşdırma aparılır. Nəticə barədə əlavə məlumat veriləcək. Bəli, insanın əsəblərini tarıma çəkən o görüntüləri indi olduğu kimi təqdim edirik. Səsinə şalək polisə tutanlar körpədir. Maşallah, qoydur. Xoşbaxt olsun. Kişilerin kent bir sahili orta mektəbini 9. sinifini bitirmişdir. Sosial şəbəkələrdə məlumat yayılmışdır ki, bu qız Bakının Hökümalı qəsəbəsinə ərə gedib. Biz dərhal valideynlərlə əlaqə saxladıq. Əvvəlcə valideyni, qızın anası bu şeyi təkzib elədi. Yəni qızın ərə getmədiyini bildirdi. Qardaşı evinə gəzməyə getdiyini bildirdi. Sonradan polislərdən müdaxiləsindən sonra boynuna aldılar ki, belə bir şey olub. Onların razılığından qızları Bakının Hökümalı qəsəbəsinə ərə gedib. Bu istiqamətdə hal-hazırda polis araşdırılması davam edir. Qızın valideynləri polis şöbəsinə dəvət olunub. O biri tərəfdən də oğlanın valideynləri də hal-hazırda gətirilir Şəhər polis şöbəsinə. Burada şənliklə, toyla bu qız köçməyir. İlkin məlumata görə qızın da razılığı var bu işdə. Amma belə də ki, qız marifli deyil, yəqin görünür ki, bu az yaşlıdır, belə bir şey ola bilməz. Cüyür yediniz. Nə istəyirsiniz? Cüyür yeyənlər saxlanıldı, izahatları alındı. Əslində heyvana yazıqları gəldiyi üçün kəsiblərmiş. Cüyürü şişə keçirən səbəbdən xəbəriniz olsun. Bəli, deyərdim ki, səbəb doğrudan da maraqlıdır. Təfərrüatları bir qədər sonra təqdim eləyəcəyik. Təsəvvür edin ki, mənzil ala bilmək üçün dəridən qabıqdan çıxdığınız vaxtda bir nəfər çıxır və deyir ki, əla təklifimiz var. Filan qədər pul ver, dövlət sifarişi ilə tikilən yaşayış kompleksində sənin də mənzilin olsun. Özü də güzəşli mənzil. Siz də əlinizdə pula gedən nə varsa satırsınız, min cür çətinliklə topladığınız vəsaiti həmin şəxs və şəxslərə verirsiniz. Sonra isə məlum olur ki, nə ev var, nə də pul. Dedilər ki, bu Midada deyilən yerdə evlər verilir kreditlə. Yasamalı rayon icra hakimiyyətinin yanında ofislər var idi. Ofisə girdik, orada danışdıq. Bizə yəni arxayın elədilər ki, heç bir problemi yoxdur. Siz bizə yəni 23 min verməklə ev verəcək sizə. Aylıq da 288 manat ödəməklə 18 illik. Biz də buna razılaşdıq. Beh müqaviləsi bağlayandan sonra bizi çağırdılar. 10 gündən sonra bizi çağırdı notariusa. 14 nömrəli notariusa. Evlər yaxın günlərdə veriləcək deyilsə də elə həmin ərəfədə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsindən xəbər gəlir ki, siz dələduzluğun qurbanı olmuşuz, həmin şəxslər də həbs edilib. Artıq 7 aydır ki, dəmir barmaqlılar arxasında olan fırıldaqçılar ev almaq niyyətində olan 35-dən çox şəxsə zərər vurub. Onlar arasında Kamil bəy kimi tanışlarının vasitəsi ilə dələduzluğa uğrayanlar da olub, saytlardakı elanlara aldananlar.
binaca sayta baxdıq və orada gördük ki, münasib qiymətli midada açıq reklamı ki, yəni istənilən şəxslərə güzəşdi, kreditinə evlər təşkil olunur. Mənim qardaşım hərbiçi oldu, mən də dünya çempionatında mükafatım olduğu üçün dilər sizə 1000 də keçirik, 22-nə razılaşaq, dünyanın lap yaxşı. Biz Asan imza azad, hamısı azadı, gəldik, bunlara verdik. Beh müqaləsi dedik, borc müqaləsi bağlandı, bizə arayış verdilər. Hələ internetdə tapazda ev axtarırdık və birdən bunu gördük. Baxdık ki, hələ bu şərtlərlə bizi qane eləyir. Məlumat verdilər ki, yəni ev, məsəl üçün, 18 minə 2 otaqlı düşür, 23 minə 3 otaqlı. Biz 18 minə razılaşdık, 2 otaqlıya, 18 minə. Dedilər, ilkin ödəniş 2000, elə bir ki, beh müqaviləsi bağlanıcı. 3 gündən sonra gətdi o müqaviləni bağladı bunlarla. Dələduzlar həbs olunsa da, indi vətəndaşlar ödədikləri məbləğin geri qaytarılmasını istəyirlər. Dələduzların məhkumluq həyatı davam etsə də, zərər çəkənlərin bu istəyinin reallaşması mümkünsüz deyil. Vəkil Anar Ramazanov deyir ki, sözü gedən dələduzlar barəsində zərər çəkmişlər əlavə mülki iddiyə qaldıra bilərlər. Həmin şəxslərə qarşı mülki prosessual məcəllədə göstərilən ümumi qaydalar əsasında, yəni təqsirkar şəxsin, zərər vuran şəxsin, dələduz şəxsin yaşadığı və ya olduğu yerin məhkəməsinə, rayon məhkəməsinə müraciət etməklə və cinayət qaydasında o məhkəmə hökmü çıxarmışdı, həmin məhkəmə hökmünü əldə rəhbər tutmaqla həmin şəxslərdən özünə dəymiş maddi və mənəvi ziyanı bir mənalı tələb eləyə bilər. Mülki iddialarla bağlı tələblər yalnız həmin şəxslərin özünə qarşı qaldırılmalıdır. Həmin işlərdə cavabdeh yalnız özləri olmalıdır. Əgər həmin şəxslərin fəaliyyət qabiliyyəti olmazsa və ya fəaliyyət qabiliyyətləri məhdudlaşarsa, bu zaman onların yerinə deyək ki, mülki icraatda onların qəyyumları və ya himayəçiləri çıxış eləyə bilər. Məhkəmə heç bir halda bu dələduzların vətəndaşlara vurduğu maddi zərəri başqa şəxsin üzərinə, deyə hətta onların ən yaxın qohumları olsa belə, ərinin, arvadının, uşaqlarının üzərinə məhkəmə qətnaməsindən qoya bilməz. Bu məsələdə diqqət çəkən vacib məqamlardan biri də mənzil inşaatı dövlət agentliyinin adından elan yerləşdirilməsidir. Bununla bağlı quruma etdiyimiz müraciət yazılı olaraq belə cavablandırıldı. Sözü gedən mənzillərin satışı yalnız mənzil inşaatı dövlət agentliyinin sərəncamında olan mənzilləri vətəndaşların güzəşlə əldə etməsi qaydasına əsasən gücləndirilmiş elektron imza sertifikatı ilə elektron hökumət portalında olan güzəşli mənzil sistemi vasitəsilə elektron qaydada və real vaxt rejimində həyata keçirilir. Satışın başlanması tarixinə ən azı 30 gün qalmış, kütləvi informasiya vasitələrində və MİDANın rəsmi internet səhifəsində elan verilir. Bununla yanaşı, istifadəçilərin güzəşli mənzil sistemindəki elektron kabinetlərində elanın verilməsi ilə bağlı bildiriş yerləşdirilir. Mənzil əldə etmək hüququna yalnız güzəşli mənzil sistemində elektron kabinetə sahib olan vətəndaşlar malikdir. Elektron kabinetdə qeydiyyatda olan bütün vətəndaşlar qeydiyyat tarixindən və sıra nömrəsindən asılı olmayaraq, bərabər hüquqlu və şəffaf şəkildə rahat və informativ olan müxtəlif axtarış növləri vasitəsilə mənzillərin seçimində iştirak edirlər. Mənzilləri güzəşlə əldə etmək hüququ olan ailə və ya şəxs bu hüquqdan yalnız bir dəfə istifadə edə bilər. O ki, qaldı kimlərinsə güzəşli mənzil adı ilə satış elanı verməsinə, bu dələduzluqdan başqa bir şey deyil. Allah yardımçıları kömək olsun. Və Laçın rayonunda cüyür kəsib kabab hazırlayan şəxslər. Yəqin ki, videonu çoxlarınız izləmişsiniz. İctimai tərəfindən ciddi narazılıq var idi və insanların yol verdikləri özbaşınalıqla bağlı. Artıq həmin şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin məlumatına görə videoda cüyürü soyub doğrayan şəxslər Laçın sakinləri olan Agil Xurşudov və Vüqar Atakişiyevdir. Onlar saxlanılaraq izahatları alınıb və məlum olub ki, həmin şəxslər məşğul olduqları arıçılıq təsərrüfatlarını icazə əsasında Laçına köçürüblər. Geri qayıdarkən güclü yağışa düşüblər və avtomobillə hərəkətin mümkünsüz olduğunu görərək çayı piyada keçməli olublar və bu zaman selin gətirdiyi və daşlara dəyərək iki ayağı sınan cüyür görüblər və ayaqları sınmış cüyürü daha çox əziyyət çəkməsin deyə kəsib şişə çəkmək fikrinə düşüblər. Həmin gün doğrudan da Laçın ərazisində əlverişsiz hava şəraiti olubmu, çaydan cüyürü o vəziyyətə salacaq sel keçibmi və bu tərəfini təbii ki, Laçın rayon polis şöbəsi araşdıracaq. Uqar, halaldır. Aqıl, valla halaldır sizə. Balıq yediniz, cüyür yediniz. Nə istəyirsiniz? Çormanı gəzdik, Şamkətdə yedişdik.
Bəli, biz də araşdırmanın nəticəsini səbirsizliklə gözləyirik. Bununla da buraxılışımızı yekunlaşdırırıq. Diqqətinizə görə minnətdarım.